Salam, hər vaxtınız xeyir, hörmətlən vətənlərim. Sizi bir daha salamlayıram. Bildiyiniz kimi, xəyanətkar rejim, Heydər Əliyevin qurduğu KGB rejimi mənə qarşı saxta cinayət işi açıblar və hətta məni deyilənə görə beynəlxalq axtarışa veriblər, yəni Interpol üzərindən. Mən indi bu dəqiqə bununla bağlı polis bölməsinə gedirəm, yəni qonşuluqda olan polis bölməsində olacam. Əvvəla onu demək istəyirəm ki, bu saxta cinayət işinin əsas səbəbi məni likvidasiya etməkdir. Çünki siz bildiyiniz kimi bu rejimin sağın solun bilmək olmaz və mənim başıma bir iş gətirmək istəyirlər ki, çünki bir fikir verin, əvvəldən 4-5 ildir mənə qarşı etmədikləri cinayətlər olmadı. Hətta mənim 2 yaşında körpə övladımı belə, bacımın nəvəsini belə terrora məruz qoydular. Bütün ailəmi 12 nəfəri sustura bilmədilər. Ondan sonra bir neçə ailə üzvümü 2 ay, 3 ay, 4 ay, 1 ay həbs cəzaları ilə qorxutdular məni. Qorxmadım. Avropada bir neçə dəfə cinayət işləri açdılar. Fərqli-fərqli məni hücumlara məruz qoydular, ətrafıma xainləri yığdılar, onların əli ilə məni neytrallaşdırmaq istədilər, alınmadı. Və görürlər ki, bu gündə Azərbaycan hakimiyyəti görür ki, bu gündə Orduxanı susturmaq elə-belə mümkün deyil. Və ona görə də bunlar bu addımı atırlar ki, özlərinə bir legitimlik qazansınlar və desinlər ki, Orduxanı likvidirovat eləyəcəyik, bax bu cinayət işlərinə görə. Amma onu bilin ki, mən Azərbaycan vətəndaşı deyiləm, mən Azərbaycan vətəndaşı olmamışam, mən Hollandiya vətəndaşıyam, Hollandiya hüquqi bir dövlətdir, qanunlar burada şahdır, mən indi bu saatı yolum polis bölməsinədir. Buradan gedirəm polis bölməsinə, polisdən sonra gedəcəm vəkilimin yanına və vəkilimlə məsləhətləşdikdən sonra gedəcəm Hollandiyada, Interpolun Hollandiyada olan nümayəndəliyinə və hər şeyi rəsmi şəkildə onlara deyəcəm ki, vəziyyət necədir və bunlar çalışsınlar ki, məni əgər Azərbaycan hakimiyyəti ilə əməkdaşlıq edəcəklərsə, Hollandiyanın vətəndaşını, qanunlar şah olan bir ölkənin vətəndaşını bunlar Azərbaycan hakimiyyətinə belə hopp eləyib, Türkiyə kimi, nə bilim, Ukrayna kimi, Rusiya kimi, bunlar deyəsin çaşıblar. Çünki saxtakardırlar, elə bilirlər ki, hamı saxtakardır. Verəcəksə, görək necə olacaq. Bunların da hamısını mən sizə göstərəcəm. Çünki bunların hamısını canlı şəkildə xalqımla bölüşəcəm ki, məni deməsinlər ki, Orduxan qorxur ya nə edir. Məni ancaq elə onların fikirləşdiyi likvidasiya sustura bilər. Mən Azərbaycanı sevirəm. Azərbaycanlıları sevirəm, vətənimi sevirəm və vətənimin azad, demokratik bu mənfur rejimdən xilas olması üçün ölümünə qədər mübarizəmi davam etdirəcəm. Bu hakimiyyət atmadığı addım qalmadı. Avropada yaşayan siyasi mühacirlərə, fəallara qarşı atmadıqları addım qalmadı. İndi də Azərbaycanda görün hansı məcəllə altında, hansı bölmə altında mənə cinayət işi açıblar. Siz o məqaləni oxuyun və görün ki, bu hakimiyyət nə qədər mənfurdur. Mən İlham Əliyevə səslənirəm. İlham Əliyev, birinci terrorist sənsən. Bax, sənin ətrafında olan Ramil Yusubovdur, Ramiz Mehdiyevdir, Kəmaləddin Heydərovdur. Hamınız siz terroristsiniz. Niyə? Çünki siz mənim ailəmi terror edərək polis bölməsinə apardınız, mənim bacılarımı televiziya qarşısına gözü yaşlı çıxardınız və mən onda heç bir çağırış da etməmişdim, indi də etməmişəm. Əgər əlinizdə bir sübut varsa, çıxardın çölə. Amma terrorist sizsiniz ki, öz vətəndaşlarınızı terrora məruz qoyursunuz. Mən polis bölməsin deyəm, fikir verin, polis deyəm, polisə gəlmişəm, yəni bura. Polis bölməsidir, mən indi içəri girəcəm polis idarəsinə və orada hər şeyi danışacam. Çox xahiş edirəm Azərbaycan xalqı qorxmasın, çəkinməsin. Biz mübarizəyə canımızla, başımızla, baxın, polis maşınları durub, qoşulmuşuq
və heç nə bizi qorxuda bilməz. Məni heç kim ekstradisiya edə bilməz. Edəcəklərsə bu meydan, bu şeytan. Buyurun, gəlin, görək, görək siz məni necə tutacaqsınız? Bura Hollandiyadır, bura Avropadır, bura Azərbaycan hakimiyyətində olan Nəsimi rayon satqınları, prokuraturası, nə bilim, 5-3 manata şərəfini, ləyaqətini satmış hakimlər, ailəsini qorumaq üçün 100 cür şərəfsizlik edən hakimlər, polislər, prokurorlar yaşamır burada. Burada insanlar qanuna güvənərək yaşayırlar. Və bunu sizə çatdırmaq istəyirəm ki, gözəl xalqım, bu videonu paylaşın, bütün Azərbaycanlılar bilsinlər ki, Azərbaycan hakimiyyəti mərd oğullarımızı, mərd qızlarımızı, vətəndaşlarımızın Azərbaycanın çiçəklənməsini, demokratiyasını istəməsi üçün onları təcavüzə, terora məruz qoyurlar. Burada yaşadığımıza baxmayaraq, ailələrimizə etdikləri xəyanətlər, həyasızlıqlar öz vətəndaşlarına, güya Azərbaycan vətəndaşlarına bizi sustura bilməzlər. Bunlar, indi siz özünüz bir qərar verin. Orduxanı likvidasiya etmək üçün bunlar belə anti-human addımlar atırlar. Saxta ittihamlar fikirləşirlər, saxta cinayətlər açırlar. Burada mən polis bölməsin deyəm, indi içəri gedəcəm, içəri də çəkməyəcəm. Çünki bildiyiniz kimi polis bölməsinin içində çəkmək olmaz. İndi mən içəri girdikdən sonra bağlayacam canlı yayımı. Sorry, xuyudaq. Ik ben al in de politiebureau en ik ga u niet filmen. Ik ben in de politiebureau, mən polis bölməsin deyəm. Polis əməkdaşı da oturub burada, baxın. Və çalışacam ki, burada baş verənləri buradan çıxandan sonra da sizə danışacam. Polis bölməsinə girmişəm, baxın, əlimdə kamera oturub orada polis vətəndaşı. Heç nə mənə demir, fikir verin. Bax, bura qanunlarla idarə olunan bir dövlətdir, bir hakimiyyətdir. Məni burdan, bu dövlətin vətəndaşı olaraq bu polis qoruyur. Bilin onu, İlham Əliyev kimi xainin, Ramiz Mehdiyev kimi xainin ətrafında toplaşan polislərə səslənirəm. Vətəndaşın yanında olun, vətəninizi sevin, xalqınızı sevin və biz də, bax, belə bir dövlət quraq. Sən də rahatca otur belə polis bürosunda, öz həyatını yaşa, övladlarının yanında alnın açıq olsun. Kişi kimi yaşa, kişi kimi. Adam kişi olar, bu qədər. Sonrasına sizinlə yenidən çıxacam canlı yayıma. Paylaşmağı unutmayın, 148 nəfər baxır. Xahiş edirəm, 148-iniz də bu videonu paylaşın, İlham Əliyev utansın. Çox sağ olun.